Xan biz yox deyir. Xana gəlsin, xala qoy iki kəlmə desin. Qoy sözü desin. Camaat listlərində yazığım gəlir. Gəl ana xala. Ağızlarım bağlayıb yazıqlar gizlənir. Gəl xala gəl. Mənliyiniz olsun. Bir millət qırılır. Vəziyyəti bilirsiniz ölkədə. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. Kim bura gəlir? Əhmədova. Könül Əhmədova. Hələ bilirsiniz. Buna görə yeni qanuna görə siz cəmi ola bilərsiniz. Niyə mane olursunuz çəkilişə? Çəkilişə mane olmuyor. Hörmətli izləyicilər, bildiyiniz ki, bax bu günkü aksiyada gördünüz. Gəlib sözü deyənlər, imkan vermir polislər, eyni zamanda jurnalistlər peşə sərmək istəyir. Öz peşəsini yeni gətirməyə mane olur. Belə şey olar. Siz deməyə sən tutub qolbu polislərimiz, balalarımızdır hamısı. Allah hamısını qorusun. Bunlara yuxarı göstəriş verir ki, bunlar da bunu eləyir. Biz ayrı şey demirik. Deyil seçki keçir, normal ölçüdə seçki keçir. Belə seçki olmaz axı. Yəni orada 5-6 dənə adam var. Dayanıblar ki, biz ya onlar vəkildirlər, yoxsa rəqibdirlər. Biz onu başa düşə bilmirik. Ha, soyadında xanım, ha, soyadında. Bağla, bağla, bağla. Sən deyirəm ben. Sən polis olay. Siz bu zamanı ola bilməzsiniz, bu da bir gün. Gördüyünüz gibi polisler, jurnalistlere belə peşə fəaliyyətinə mane olur. Çəkiliş etməyə, kadr götürməyə imkan vermirlər. Mən istəyirəm azad sözə deyilsin. Ha? Aldatmırsınız məni. Saxta seçkilərə biz yox deyirik. Turan Sadıqlının nə səbəbə namizədliyini irəli sürmürlər. Turan Sadıqlı savadlı, ziyalı bir oğlandı. Blogerlərini haqqı tələb elədiklərinə görə cəmaatımızın millətimizin açın səsiniz yaxşı çıxsın. Cəmaatımızın millətimizin haqqı tələb olunur. Atamil Əzəd xanım, Atamil Əzəd xanım. Sadıqlı İlhamən açınmı? İlhamə Sadıqlı. Ha, polislər xanımı apardılar. Gördünüz, xanım polislər götürdü. Başla yoxla. Ay, imkandır. Mən öz, məni ara payılsan. Mən öz oğlumun yüzünü tələb edirəm. Hara parasın mən? Demirəm mən tam. Mən yetirə bilmərəm. İmkan ver işimi görün. Mən saxta seçkilərə birincisi yox deyirəm. İkincisi də xalqı əzəm prezidentə yox deyirəm. Xalqın qeydinə qalmayan, sonra siyasi məhbusları tutub, günahsız insanları tutan prezidentə yox deyirəm. Biz istəmirik, o prezidenti istəmirik. Daşıq sahilə, bizim ailə vəziyyətimiz də çox çətindir. 100 yaşı, bu 24-cü ildə 100 yaşı tamam olan yataq xəstəsi anam var. Hər gün bir ayda ona 3 paçka pampers gedir, çatdıra bilmirəm, 300 manat pensiyadır. Xanına da götürdülər. Xan
Mənim ailə vəziyyətlə əlaqədar gəlmişdi. Biz İlham Əliyevdən yardım üçün müraciət eləməyə, onu da polisə götürdü, apardı. Sözünü deməyə də imkan vermədilər, gördünüz kimi. Baxınlaş bura. Mənim adım Mətanət. Mətanət xanım. Buyurun, Mətanət. Sadıqlı anasıyam. Buyurun, Mətanət xanım. Yoldaşı Mərifsə Sadıqlı evdən çıxıb. Zəh çatmırsa, elə narahatam. 102 müraciət eləmişsiniz? Xəstə adamdır. Onu axtarıram. Elə ona görə çıxmışam ki, görüm haradadır. Xəstədir. Yenə mədəd keçirmişsiniz. Bilirik, məsələn, xəstədir. Biz gələndən görməmişik. Hə, onu axtarıram məndə ki, görüm haradadır. 102-yə zəng eləmisiniz? Yox, eləməmişəm, elə indi də postal. Ay xanım, o aksi iştirakçısı deyil, həyat yoldaşı. Yoldaşını axtarır, xəstə yoldaşı əməliyyat olub, onu axtarır, ay xanım, aksi iştirakçısı deyil. Yoldaşından xəbər bilmək istəyir. Həyat yoldaşını axtarır. Xəstə yoldaşı evdən çıxıb, yoxdur, zəng çatmır. Elə qəşək. Hörmətli zəcrət, Tuğan Sadıqlı atası Əlifsə Sadıqlı. Həyat yoldaşı gördünüz ki, gəlmişdi. Əlifsə Sadıqlı bu gün evdən çıxıb. İndi də hələ də ona zəng çatmır. Yoldaşı narahat olduğu üçün gəlmişdi. Bura ki, öz sözünü, səsini çatdırsın, duysun ki, yoldaşından bir xəbər yoxdur. Polislər onu da götürdülər. Belə polis qadın olmur, biraz incə olsunlar, biraz geçsinlər idmanla məşğul olsunlar. Heç özlərini çəkə bilmir bunlar. Əşət Hacıyev, lütfən polis əməkdaşları ilə əlaqə saxlayın. Bunlar mətbuatın fəaliyyətinə mane olurlar. Sərbəst fəaliyyət göstərməyə imkan vermirlər. Sözü təqdim edin. Aliyev Səhrəb Əlioğlu. Mən işdən qovulmuşam bu yaxınlarda. Harada işləyirdiniz? Mən işləyirdim Bangkok şirkətində. Bangkok şirkətində. Problem budur ki, bəli. Yox, bir şikayətini deyir, aksi iştirakçısı deyil ki. Mən bir uşaqların yanında siz ayıb. Uşaqların yanında parmıyor da. 2 dəyə kötü uşaqını ne götürsə adamı. Uşaqların Mənim vəzifəmə bağlı. Uşaqla gəlib, adam öz problemini deməyə polisə götürə aparır. Ki, onu iki uşaqla birlikdə vətəndaş gəlib öz etirazını bildirir. Öz şikayətini, dərdini deməyə onu da götürürlər. Sizin de işlemirsiniz? Evet, çalışacağım. Hemen iki aşağı açtı. Turun. Dağda toparlı. Dağda kendime geldi. Şikayetini derdilemeye geldi. Dağda. Adam işte çıkarırlar. Kapına itiraz olur. Gelip öz bu sütüldüğünü sözünü demeye. İki oğlu da yanımda, gələcəyən iki əskərini yetişdirən deyir. Hal-hazırda heç bir də işləmir, gəlir yoxdur. Bunu etirazını bildirmək üçün gəlmişdi. Polislər gördük ki, onları da alıb götürdülər. Sabi vətəndaşlardan biliyəm. Ölkəmdə artı 20 ildən artır ki, eyni bir havadır, eyni rejimdir. Evdə oturmaqla, ağza su alıb oturmaqla biz bundan heç nə düzəldə bilmərik. Ən əsas müxalifət varsa biz özümüzük. Bizim özümüzdən başqa əsas müxalifət yoxdur bu ölkədə. Biz özümüz nəsə etməsək, biz heç bir işə nail ola bilmərik. Misal üçün, seçkilər yaxınlaşır. Namizədlər arasında xalqın istədiyi, dəstəklədiyi namizədlərin heç biri yoxdur. Ancaq Azərbaycanın illərlə problemlər girdabında boğulmasını istəyən, o problemlərin çiçəklənməsini istəyən, böyüməsini istəyən insanlar isə namizədlik, prezidentlik marafonunda iştirak edirlər. Niyə? Mən belə rejimə etiraz etdiyim kimi, o rejimin də seçkilərinə etirazımı bildirmək üçün bura gəlmişəm. İnsanlarımıza da müraciət edirəm. Evdə oturmaqla müxalifçilik etmək alınmayacaq. Meydanlara gəlmək lazımdır, yığışmaq lazımdır, qorxmaq lazım deyil. Ayrı zamanlarda üzr istəyirəm. Allahdan başqa kimdənsə qorxmayın deyə ironiyanı bildiririk. Amma indi biz axı nədən qorxuraq? Çox şeyimizi əlimizdən alıblar. Məhrumuq, cavanlarımızın böyük əksəriyyəti
kariyera qura bilmirlər. Hara gedirlər, tanışlıq lazımdır. Ya da pul istəyirlər. Yaşlı insanlarımızın böyük əksəriyyəti aldıqları təqaüddən dolana bilmirlər. Bilmirlər necə dərman alsınlar, öz nəvələrimiz, nəvələrini mi sevindirsinlər. Ha belə canlı siper eləmiş oğullarımız, igid döyüşçülərimiz bugün 80 manata mədəni şəkil, 80 manata mədəni şəkildə təhqir olunurlar. Bəs onlar niyə susurlar? Onları qani edib. Bugün onların çox-çox üzr istəyirəm. Propagandası var. Siqaret almağa belə o pul yetmir. Nəyi gözləyirlər axı? Ölümlərini mi gözləyirlər? Valla Allah belə bunu götürməyəcək. Biz özümüz belə sakit durmaqla elə bu rejimin ömrünün uzun olmasına yardım edirik. Çıxın meydanlara, susmayın. Susmayın, siz aciz deyilsiniz. Şərqdə ilk dəfə seçki yoluna hakimiyyət yaratmış bu xalq bu günlərim seçki hüququna məhrum edilib. Öz namizədini bülletinə saldıra bilmir. Bəs nəyi gözləyirsən, ay xalq? Siz kimə istərdiniz? Sərbəst namizədlərdən kimə istərdiniz? Mənim namizədim Tural Sadıqlıdır. Bu gün mənim bura gəlməyimin səbəbkarı o insanın məndə yaratmış olduğu o progressiv, yenilikçi bir düşüncədir ki, mən inanıram ki, onunla Azərbaycan uğurlu, işıqlı, aydın bir gələcəyə nail ola bilər. İnsan olmaması amma o demək deyil ki, biz indi gözləyək ki, Azərbaycanda kimsə namizədir. Verən yoxdur, çəkiliblər, hamısı kənara çəkiliblər. Haradasınız? Belə dəstək mi olur? Evdə monitor arxasında komment yazmaqla bezmədikmi dəstək olmağa? Gəlin, gələcəyimiz üçün, özümüz heç, heç olsa övladlarımız üçün nəsə bir hərəkət eləyəyin. Hərəkət eləyəyin, Allaha da xoş getsin. Biz belə susmaqla, biz elə düşünməyək ki, evdə oturmaqla bizim evlərimiz alınmaz qala deyil. Bir gün hamının qapısı bu və ya digər şəkildə döyüləcək. Buna hamı əmin olsun. Heç kim elə bilməsin ki, bu gün imkanı var, övladını saxlaya bilər. Sabahlarım, belin ağrıyanda, yatağa paralel olanda sən görəcəksən ki, uşaq pulu nəyə görə lazım imiş. Sən özün bir tər dərmana pul verəndə, amma bilərsin ki, dövlətin uşağına yaxın durur. Mən özüm valideyimin əziyyəti ilə uşaq pulu almadan böyüdüm. İndi eyni aqibəti mənim övladım da yaşayır. O da uşaq pulu almır. Bizim regionda bir tək Azərbaycan... Özü təqdim edin, ad familiyanız bir də deyiniz. Həsənov Ünbər, heç bir kartel üzvü deyil, o gəldi, polislər onu götürdülər. Hörmətli izləyicilər, aksiya iştirakçısı Həsənov Ünbər heç bir partiyanın üzvü deyiləm dedi, adam gəldi öz etirazını bildirdi. Maalesef onu polislər götürdülər. Düzgün qanuni seçkilər olmalıdır ölkədə. İmkan vermirlər seçkilərə. Sizcə qanuni seçki bir prezident seçkilərə də namizəd ola bilər? Ən çoxu iki dəfə. Ən çoxu. Mən heç bu ölkədə bir dəfəyə də razı deyiləm. Konstitusiyanı aşsüzən eləyiblər. Nə sualınız var bölüm? Siz indi hal-hazırda bax seçkilərdə kimi istəyərdiniz gedib səs vermək? Yəni kimi namizəd olaraq orada istəyərdiniz? İmkan vermədilər də bir düzgün namizəd. Namizəd olaraq kimi görmək istəyərdiniz? O düzgün dediyiniz. Tural Sadıqlını. Tural Sadıqla oturub Avropada. Olsun da o. Gəlsin bura namizədliyim versin. Bura gələ bilməz axı onu. Niyə? O dəqiqə onu. Namizədliyim versin ki, hələ gəlsin də. Hər şey eləyəcəklər. Ömür Əhəl oğlanı gəlsin də, hələ Tural Sadıqla. Qubad İbadoğlu'nun gününə düşdü. Görürsünüz. Polis maşını. Polis maşını, polis atı, polis atı, polis atı. Aksiya etkili ətrafına yerinə gəlib, öz etirazını bildirən sözün deyənləri imkan yaradılmır, həmən polisə götürüb, maşına qoyub götürürlər. Hörmətli izləyicilər, bugünkü aksiyada bilirsiniz ki, prezident seçkilərinə etiraz olaraq insanlar bura
toplaşmak karar almışlar ve bu günlere baksa demek olur ki baş tuttu. Çünkü insanlar bu kadar təzyiqlərə bakmayarak gelirler, öz sözlerini demeye deyirlər. Mənim pensiyamla 5 aydır ki tuturlar, xəbərdarlar tuturlar. Niye tuturlar, ne kadar? Bilmiyorum, 33 manat. 33 manat. Siz ne kadar pensiya alırdınız? 327 manat. 33 manatınızı kəsirlər. Şəhsi kəfisliyə belə. Götürdüler adamları, vətəndaşları, etirazçıları. Oradan götürürler, onlar da bizim yolumuzu kəsir, bizim çəkilişimizə mani olurlar. Dolanlar gəlir də bura yayın. Bəli. Ben de Azerbaycan'da hasadan var ki derdi olmasın. Bir tayfadan başka. Ama bunun derdi var. Ne kadar pensiya alırsınız? Ben alırım 305 manat. Yetir mi size? Yetirmiş. Demek ki ambulansla geldi dermanımı almışam. Bakmışam köreye saklamamışam. 22 manat aldım dermanı kaytarıp vermişam 10 manat. Şimdi size bir sual da. Bak pensiya seçkisi kesilecek. Ben siz şimdi kime ses vermeye düşünürsünüz? Ben de seçki sabah geçirir. Fevralın 4-də. Fevral o seçki deyir. Hələ 7-siyə başı. O seçki deyir ki, bak. O seçki deyir. Nə demək? O oyundur. Ondan sonra seçkiyə vaxt verirlər, adam hazırlaşır, bilir. Vay işli. Allah Polat Həsimova rəhmət eləsin. Torpağı aldı. Onun hesabını aldı. Polat Həsimova aldı torpağı. Bəli, millət qatlığa parlamenti dağıdırdı. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.